Bugünkü mövzumuz əvəzliklə feildir. Əvəzlik nəyə deyirdi? Qumru xanım. Əsas nitq hissələrini əvəz edən sözlərə əvəzlik deyilir. Birdən qaydada deyirlər, bütün nitq hissələrini əvəz edən, bütün nitq hissələrini əvəz etmir. Çünki nitq hissələri özü iki yerə bölünür. Biri var əsas nitq hissələri, bir də var köməkçi nitq hissələri. Əvəzlik heç bir köməkçi nitq hissəsini əvəz edə bilmir. Əvəzlik sadəcə əsas nitq hissələrini əvəz edən sözlərə deyirlər. Əvəzlik əsasən əsas nitq hissələrinin xüsusiyyətlərinə uyğunlaşır. Məsələn, isimə, sifəti, zərf, feil, bunlar. Əvəzliyin təbii ki, ümumi qrammatik mənası yoxdur. Sadəcə hansı nitq hissəsini əvəz edirsə, onun da qrammatik mənasına uyğunlaşır. Məsələn, sifəti əvəz edən əvəzliklər var. Sifətin qrammatik mənasına uyğunlaşır. Sırf özünün qrammatik mənası yoxdur. Əşyanın əvəz edirsə, isim əvəz edir də, onun ismin xüsusiyyətlərini götürür. Əlamət keyfiyyət bildirirsə, sifətin xüsusiyyətlərini götürür. Bu qədər. Əvəzliklərdən mənaca növlərinə keçək. Əvəzliklərin məna növü deyəndə ilk halımıza hansı əvəzliklər gəlir? Şəxs əvəzlikləri gəlir. Şəxs əvəzlikləri hansılardır? Mən, sən, o, biz, siz, onlar. Düzdürmü? Əvəzliklər, şəxs əvəzlikləri hansı nitq hissəsini əvəz edir desə nə deyəsiniz? İsim əvəz edir. Əşyanın yerində işlənir. Əşyanın yerində işlənir. İsmin hansı suallarına cavab verir? Bəs müəllim kim? Bir də nə? İsmin hara sualına cavab vermir şəxs əvəzlikləri. İsimlə bəs ortaq xüsusiyyətlərindən biri də odur ki, hallana bilir. O məsələn, mən əvəzliyi var. Düzdür? Mən əvəzliyini mənim, mənə, məndə, məndən güclə hallandıra bilirəm. Səni, sənə, səndə, səndən, sənin hallandıra bilirəm. Əsas xüsusiyyətlərindən biri də budur. Fərqli cəhətləri bu da var. Şəxs əvəzlikləri əşyanın adını bildirmir. Birdən deyirlər ki, şəxs əvəzlikləri əşyanın adını bildirir. Adını bildirmir, onu əvəz edir. Çünki əşyanın adını bildirən nitq hissəsi isimdir. İsmi əvəz edən əvəzlikdir. Birdən deyirlər, qayda qarşınıza çıxır, praktiki qaydada. Sual çıxır ki, bəs şəxs əvəzlikləri əşyanın adını bildirir. Yox, əşyanın adını bildirən bir dənə nitq hissəsi var, isim. İsmi əvəz edən şəxs əvəzlikləridir. Bəli, onu deyə bilərsən. Başqa hansı fərqi var? İsimin kim, nə, hara sualları var. Amma şəxs əvəzlikləri kim və nə sualına cavab verir. Yəni, belə çıxır ki, hara sualına cavab vermir şəxs əvəzlikləri. Bir də isimlər mənsubiyyətə görə dəyişir. Məsələn, kitab, mənim kitabım, sənin kitabın, onun kitabı. Amma şəxs əvəzlikləri mənsubiyyətə görə dəyişmir. Yəni, mən deyə bilmirəm ki, mənim sənin, mənim onun. Çünki qəribə alınır. Yəni, bu praktiki qaydalar birdən düşür, testi həll edə bilirsən praktiki formada. Adi bir dənə qayda düşür, yenə də yoxla. Görsən, hallana bilir. İsim kimi əvəzlik hallana bilir. Amma mənsubiyyətə görə dəyişə bilmir. Digər forması işarə əvəzlikləridir. İşarə əvəzlikləri işarə məqsədi ilə işlənilən əvəzliklərdir. Onları işarə əvəzlikləri deyilir. Hansılardır Yelena xanım? O, bu, elə, belə, bir də həmin. 5 dənə əvəzlik var. Desəz ki, müəllim hansı nitq hissələrini əvəz edir? Bunda var xeyli. Bax, isim əvəz edir. Deyirəm ki, bu mənim dayımdır. Kim? Bu. Görsən, burada isim əvəz etdi. Deyirəm ki, sifəti də əvəz edir. Deyirəm ki, bu kitabı mənə ver. Hansı kitabı? Bu kitabı. Burada sifəti əvəz etdi. Deyirəm ki, dərslərini belə yazma. Nəyə əvəz etdi? Zərfi də əvəz etdi. Deməli, işarə əvəzlikləri həm ismi, həm sifəti yeri gələndə zərfi də əvəz edə bilir. İsmi də əvəz edir, sifəti də əvəz edir, zərfi də əvəz edir. Fikir verirsiniz, işlənmə yerinə görə hamısını əvəz edə bilir. Bu əvəzliklər çoxu isimləşir. O da isimləşir, bu da isimləşir. O həm isim mövqeyində olur, həm sifət mövqeyində ola bilər. Bu da onun kimi. Elə də, belə də,
Elələri gəlir, belələri. Görsən isimləşdirə bilirəm. Sizə sınaqda saldığım sual var idi. Əvəzliklərdən hansı ismi əvəz edə bilmir? Onlardan biri də işarə əvəzliyi həmindir. Görün həmini heç elə bir cümlədə işlədə bilsəmmi ki, həmin kimlə hara suallarından birinə cavab versin. Qəbul sualınız olub. İşarə əvəzliklərindən hansı ismi əvəz edə bilmir? Çünki necə əvəz etsin? Birinci onun sualına cavab vermir həmin. Yəqin ki, tapa bilsiniz də bu alındıra bilənmir. Həmin işarə əvəzli çünki cümlədə təyin olur. Və substantivləşə bilmir, isimləşə bilmir. Hallana bilir, deyə biləm həminləri. Üstün cəmlənə də bilmir. Mənsubiyyətə görə dəyişir, mənim həminim, sənin həminin. Ona görə də dəyişmir. Bəs bu necə ismi əvəz etsin? Əvəz edə bilmir. Həmin işarə əvəzli qəbul sualımız olub. İşarə əvəzlikləri arasında ismi əvəz edə bilməyən, ismi əvəz edə bilməyən əvəzlikdir. Aydındır. Bu əvəzlik ki şəkilçisində qəbul edə bilir yeri gələndə. Bu həminki adamdır. Hansı adam? Həminki adam. İşarə əvəzliklərindən sizə əsas düşəcək sual o, bu. O, bu əvəzliklərindən sonra vergülün qoyulub qoyulmaması məsələsidir. O, bu əvəzliklərindən sonra vergülün qoyulub qoyulmaması məsələsidir. O, bu əvəzlikləri cümlədə mübtəda vəzifəsində olarkən mübtəda vəzifəsində. Yəni birinci yoxlayıram ki, o, bu əvəzliyi kim, nə, hara. Mübtədanın sualları hansılardır? Kim, nə, hara. Düzdür, Aynura xanım. Bu üçündən birinə cavab versin. Cavab verdi, vergülü qoyuram, yox. Yenə də yoxlayıram. Cavab verdi, kim, nə, haraya. Ondan sonra gəlməlidir isim. Son qəbulunuza düşüb. Sifət, say, zərf, bir də fe'li sifət. Fe'li sifət daha. Bəzi kitablardan, bilmirəm hansı vəsaitlərdən oxuyursunuz. Fe'li sifət yoxdur, var. Fe'li sifət gəlirsə, sırf qayda qanunlu. Vergül qoyulur. Bax, birinci nəyə yoxladım, Qumru xanım? Yoxlayıram ki, kim nə hara suallarından birinə cavab verir. Daha sonra, ondan sonra gələnə baxıram. Ondan sonra gələn isimdirmi? Vergülü qoyuram. Sifətdirmi? Vergülü qoyuram. Saydımı? Zərfdirmi? Fe'li sifətdirmi? Vergülüm yerindədir. Hər birində vergülü qoyuram. Yox, o, bu əvəzliyi hər ikisi. İşlətdim cümlədə. Elə alındı ki, kim nə haraya cavab vermədi, hansı suallara cavab verdi, necə nəcür hansı. Necə nəcür hansı suallarına cavab verdirsə, ondan sonra nə gəlir gəlsin. Neynəmirəm? Vergül qoymuram. Bax, kim nə harada gözləyirəm. Ondan sonra gələnə baxıram. Necə nəcür cavab verirsiniz? Ehtiyac yoxdur mən onu yoxlayam. Ehtiyac yoxdur ki, mən onu yoxlayam. Müəllim, bəs istəyirəm. Bir Buyurun. dəqiqə. Onu bir cümlə ilə deyə bilərsiniz, cümlədə deyək. Məsələn, Cümlədə deyək, o məsələn belə bir cümlə oldu. Deyirəm ki, belə bir cümlə deyək sizə. Məsələn, bu cümlədə qoyulur, qoyulmur. Bax, cümləyə baxın indi. O çox oxuyur. Düzdür? kim? Kim çox oxuyur? Burada O, kim aha. sonuna cavab verir. Aha, Burada çox nədir? Zərfdir. zərfdir, necə? Ay, çox nə qədər? Çünki fe'lə aiddir axı. Miqdar zərfidir. O çox oxuyur. Burada baxıram ki, o kim sualına cavab verir. Özündən sonra da gələn zərfdir. Bax, 5 dənədən biridir. Deməli, vergülü nə edirəm? Qoyuram. Bu başqa məsələ. Müəllim, bəs o, bu əvəzliyi ola bilərmi ki, kim nə hara sualına cavab versin, amma vergül qoyulmasın? O da ola bilər, Qumru xanım. Bilirsiniz hansı vəziyyətdə olur? O, bu əvəzliyi kim nə hara sualına cavab verir, verməyinə verir. Amma özündən sonra nə gəlib? Fe'l gəlib. Özündən sonra əvəzlik gəlib. Özündən sonra
köməkçi nitq hissəsi gəlir. Köməkçi nitq hissələri gəlibsə nə etmirəm modal sözdən başqa? Virgül koymuyorum burada. Vergül qoymuram. Praktiki formada desəz necə izah edim? Adi bir dənə cümlədir. O gəldi. Belə bir cümlə var, düzdür? İndi burada vergül qoyum, qoymuyor. Koymuyorum. Değil geldi. Qoymuram. Görsən, kim sualına cavab verir? O gəldi. Kim gəldi? O gəldi. Amma özündən sonra feil gəldiyinə görə, özündən sonra, odan sonra feil gəldiyinə görə nə etmirəm? Vergülü qoymuram. Məsələn, belə bir cümlə qarşımıza çıxır. Deyirəm ki, o kitabı mən oxumalıyam. Hansı kitabı? Sual verin ona, hansı kitabı? Nə olsun ki, özündən sonra gəlib isim. Amma hansı sualına cavab verir deyə nə etmirəm? Vergülü yenə qoymuram. Amma məsəl üçün deyirəm ki, o yaxşı tələbədir. Qoyum, qoymayın vergülü. Necə yaxşı burada sifət rolunda olurdu ondan Bəli, onda vergülümü. koymuyorum. Ha koyuruq, ha koyuruq. Çünki kim yaxşı tələbədir? O yaxşı. O tələbə. birinci Kim? sual verdim. Ha, Odan sonra da nə dedim? Sifətdir, bəli. saydı, Aha. isimdir, zərfdir, fe'li sifətdir. Bunlardan birini işlədirəmsə vergül gəlir. Köməkçi nitq hissəsi birdən belə bir cavab çıxdı. Deyirəm o həm də tələbədir. Burada köməkçi nitq hissəsidir də. Keçən dəfə keçdiyimiz bağlayıcıdır. Düzdür? Evet. Köməkçi nitq hissəsi gələrsə vergül qoyulur. Koyuyorum. Güzel. Burada kim sualına cavab verir? O tələbədir. Kim? O həm də. Həm də gəldiyinə görə. Bizə də köməkçi nitq hissələrindən birində vergül qoyulur. Onda da vergül qoyulmur. Onun vergülü gəlir ora düşür. Dünən sizin qrupbada belə bir dərs dedim. Yadınıza gəlir. Dedim modal söz cümlənin ortasında gələrsə hər iki tərəfində vergül qoyulur. İndi buna bax. Belə olsa götür. O əlbəttə. O belə olsa sən götür. Bilirsən niyə götür? Əlbəttənin vergülüdür, gəlib ortadır. Mən nə deyə bilərəm onu? Heç nə deyə bilmərəm. Nə olsun ki, əlbəttə köməkçi nitq hissəsidir. Modal sözlər istisna. Modal sözlər çünki cümlənin ortasında gələrsə, hər iki tərəfində vergül qoyulur. Cümlənin ortasında gələrsə. Bir daha təkrarlayaq, tam yadımızda qalsın. Sonradan qoşulanlar üçün bax, o bu əvəzliyi son qəbulların dəyişilməz sualıdır. Tez-tez düşür. O bu əvəzliyinə birinci sual verir. Necə, nə cür, hansı? Bu suallardan birinə cavab versin. Məsəl üçün, mən o kitabı bəyənirəm. Hansı kitab? O kitabı. Ondan sonra nə gəlib, nə gəlməyib, mənim üçün maraqlı deyil. İstəyir isim gəlsin, istəyir feil gəlsin. Necə, nə cür, hansı suallardan birinə cavab verirsə, vergülü qəti qoymuram. Amma gördüm ki, kim nə hara sualına cavab verir, kim nə hara sualına cavab verir, yenə də gözləyirəm. Ondan sonra baxıram ki, isimdirmi, vergülü qoyuram. Sifətdirmi, vergülü qoyuram. Saydımı, vergülü qoyuram. Zərfdirmi, bir də feili sifətdirmi, vergülümü qoyuram. Yox, o bu əvəzliyi kim nə hara sualına cavab verib, ondan sonra gələn feildir. Ondan sonra gələn əvəzlikdir. Ondan sonra gələn köməkçi nitq hissələridir. Yenə də nə etmirəm? Vergülü qoymuram. Aydındır? Bax, bu qədər sadə. Tez-tez qəbula düşür. Çünki maraqlı bir mövzudur. Bax, əvəzlikdən ola bilsin belə bir qayda düşmədi, əvəzlikdən salmadılar. Belə bir mövzumuzda var axı Azərbaycan dilində, durğu işarələri. İki mövzuya da bu əhatə edir. Elə bir mövzudur ki, sən gərək sayı tanıyasan. Elə bir mövzudur ki, sən gərək sifəti tanıyasan.
Ondan sonra gələn sən tanımasan hardan biləsən vergül qoyulur, qoyulmur. Düzdür? Gələsən köməkçi nitq hissələrini tanıyasan. Sonunda sən mövzular bir-birindən zəncirvarıdır axı. O zaman sən vergülün rahat yerini taparsın. Çətinlik yoxdur ki, heç kimdə burada. Kamran, heç kimdə yoxdur ki, Müəllim, Ali. o Bəli. cəsarətlə addımlayırdı. Burada vergül qoyulur da, hə? Cəsarətlə. O cəsarətlə yazaq. Cəsarətlə addımlayır. Bax, O'ya sual ver. Kim? O. Əla. O'dan sonra gələn nədir? Zərfdir. Düzdür? Zərfdə də nə edirəm? Vergülü Qoyuram da. gördün. Bu Bildim. qədər saat. Kim nə hara sualına cavab versin. Ondan sonra gələn olsun isim, sifət. Məsəl üçün deyirəm ki, o üçüncü kitabı seçdi. Düzdürmü? Kim üçüncü kitabı seçdi? O. Aha, kim sualına cavab verdi. O'dan sonra gələn nədir? Saydı. Səyahət müəllim nə deyir? Deyir isim, sifət, say, zərf, feili sifət. Bunlarda vergül qoy. Üçüncü də görürsünüz axı saydı. Nə edirəm? Vergülü qoyuram. Doğru. Amma belə bir cümlə qabağına çıxdı. Adi bir dənə sadə cümlə. O gəldi. Hə, o gəldi. Müəllim kim sualına cavab verir? Nə olsun? Feil, əvəzlik, köməkçi nitq hissəsi. Vergül qoymuram. Məsəl üçün deyirəm ki, o mənim tələbəmdir. Müəllim kim mənim tələbəmdir? O mənim tələbəmdir yazmısınız. Düzdür? Bəs bunda vergül qoyunmu? Yox. Çünki o'dan sonra gələn nədir? Əvəzlikdir, şəxs əvəzliyi. Əvəzlikdə vergül qoyulur, qoyulmur. Qoyulur. Ay sağ ol. Əvəzlikdə də vergül qoyulmursa, yenə də vergülümü qoymuram. Aydındır? Bu qədər sadə. Kiminsə var bu yerdə sualı? Keçək qeyri-müəyyən əvəzliklərə. Müəllim, qeyri-müəyyən əvəzliklər hansılardır? Qeyri-müəyyən əvəzliklər isimlərin yerində işlədilir ən çox. Qeyri-müəyyən əşyanı bildirən əvəzliklərə qeyri-müəyyən əvəzlik deyilir. Çoxu, bəlkə də 99% ismi əvəz edə bilir. Məsələn, bunlar hansılardır? Kimsə də var dilimizdə. Kimsə. Kim isə. Belə də əvəzliyim var. Hər kəs də var. Məsələn, heç nə də var. Filan kəs də var. Filan kəs bitişik yazdım. Sonra hər kəsi yazdım. Filan kəs. Bəzi. Hər şey. Hamı. Biri. Bax, bunların hamısı nə əvəzliyidir? Qeyri-müəyyən əvəzliklərdir. Kimi? Bunlar qeyri-müəyyən əvəzliklərdir. Bunlar hansı nitq hissəsini əvəz edir dedik? İsmi əvəz edir. Aralarında bir dənəsi var ki, çox vaxt nəyə əvəz edəcək? Sifət əvəz edəcək. Yazdığım əvəzliklərdən hansı olar sizcə? Bəzi. Deyirəm ki, bəzi kitablar xoşuma gəldi. Fikir ver. Burada sifət əvəz edir. Amma bəzi ismin şəkilçisini qəbul edərək cümlədə nə edə bilər? İsimləşə bilər. Deyirəm ki, bəziləri mənə qulaq asmırdı. Kim? Bəziləri. Başa düşdünüz? Artıq burada ismi əvəz edir. Çünki isimləşib cümlədir. Bu qədər sadə. Qeyri-müəyyən əvəzliklərdən sizə sual versələr ki, aralarında varmı cəm şəkilçisi qəbul edə bilmir? Var. Məsələn, hamıya bax. Gör, buna cəm şəkilçisi artıra bilirsən. Hamılar demirik. Düzdür. Sizə sual versə ki, qeyri-müəyyən əvəzliklərdən mənsubiyyət şəkilçisi qəbul edən varmı? Qismi də olsa, məhdud şəkildə də olsa bəziləri mənsubiyyət şəkilçisi qəbul edir. Məsələn,
Deyə bilirəm ki, bizim hamımız. Mən onu işlədə bilirəm. Bizim hamımız, sizin hamınız gələrsiz. Onların hamısı. Qismən. Məsəl üçün, hamı qəbul edir. Hərə. Hərə qeyri-müəyyən əvəzlikdir. Qəbul edir. Bəzi mənsubiyyətə görə dəyişir. Onların bəziləri. Sizin bəziniz. Başa düşdünüz? Bəziləri var ki, hamılıqla demirəm, hamısı mənsubiyyət qəbul edir, hamısı hallanır. Yox, ismin çox xüsusiyyəti var. Şəxs əvəzlikləri qədər olmasa da, ismin bəzi xüsusiyyətlərinə malikdirlər. Çoxuna. Çünki niyə? Cümlədə ən çox isim əvəz edirlər. Üstünlüklə. Aralarında bəzi var ki, o sifəti də əvəz edə bilir. Biri də var dilimizdə təyin əvəzliklər. Təyin əvəzliklər deyirəmsə, əşyanı ümumi şəkildə müəyyən etmək üçündür. Qəbul sualınız olub, testdə də yəqin ki, qabağınıza çıxacaq. Əşyanı ümumi şəkildə müəyyən etmək üçün işlədilən əvəzliklər hansılardır? Təyini əvəzliklərdir. Təyin əvəzliklər hansılardır? Hər, öz, bütün, filan, eyni. Hər, öz, bütün, filan, eyni. Təyini əvəzliklər sifət kimi hansı sualına cavab verir? Təyini əvəzliklərin sualı nə oldu? Hansı sualına cavab verir? Bunlardan baba əvəzlikləri var ki, nə edə bilmir? Şəkilçi qəbul edə bilmir. Görün bunları hər hansı bir şəkilçisini artıra bilirsiniz. Morfoloji dəyişikliyə məruz qoya bilirsiniz. Sən qoya bilmirsən. Hərə hansı şəkilçisini artırmaq olar? Ya bütünə, leksik, qrammatik. Başa düşdün? Hərlə Hərdən bütünə olur görə. müəllim. Hərdən. Necə? Hərdən olur müəllim bizcə. Hərdən əvəzlik deyil axı. Zərf. Hal şəkilçisi olur. Zərf. Zərf olur. Düz qrammatik şəkilçi artırmaq olmur. Hərdən zərfdir. Məsəl üçün, hallandıra bilərsiniz həri. Hallandıra bilmirsən. Mənsubiyyəti görə dəyişə bilirsən. Mənsubiyyəti görə dəyişə bilmirsən. Bir də təyini əvəzliklərdən tələbələr ən çox nəyi qarışıq salır? Bax, bu hər təyin əvəzlik oldu, düzdür? Bunu götürürsən, təyin əvəzlik. Amma qarşına çıxdı hərə, bunu da götürəsən, qeyri-müəyyən əvəzlik. Qarşına çıxdı filan, bunu götürürsən, təyin əvəzlik. Qarşına çıxdı filan kəs, bunu da götürəsən, qeyri-müəyyən əvəzlik. Bunları qarışdırma. Filan başqa əvəzliyin növüdür. Təyini. Filan kəs qeyri-müəyyəndir. Hər təyin əvəzlikdir. Hərə qeyri-müəyyən əvəzlikdir. Sizə sual versəm ki, bu 5 dənə əvəzlikdən görürsünüz bunları. Aralarında bir dənəsi var ki, qəbul sualı olur. Özündən sonra mütləq mənsubiyyət şəkilçili söz tələb edir. Yoxsa işlədilə bilmir. Özdür. Öz işlət, mənim öz deysən, öz kitabım mənsubiyyət şəkilçili sözdür. Öz dəftərim mənsubiyyət şəkilçili sözdür. Öz tələbəm mənsubiyyət şəkilçili sözdür. Maraqlı sual düzdür, qəbulunuza düşür. Təyin əvəzliklərdən hansı? Belə suallar düşsüz, tərəddüd yaşama, praktiki formada yoxla. Özdən sonra gör həmişə nə qəbul edir, nə istəyir, nə tələb edir özündən sonra. Öz əvəzliyi özündən sonra mənsubiyyət şəkilçili söz tələb edir. Biri də var dilimizdə sual əvəzliyi. Sual əvəzliyi ilə də bağlı sual düşüb. Əvəzliklərlə bağlı keçən imtahanda 2 sual düşmüşdü, hətta səhv eləmirəmsə. Biri vergül aid idi, biri də rahat sual idi. İşarə əvəzliyinə aid idi. Məna növünü soruşurdu. Sual əvəzliklərindən rahat bir dənə çox yaxşı sual düşüb. Deyir, o
əvəzliyin hansı növüdür ki, əvəzliyin özünü belə əvəz edə bilir? Sual əvəzlişləri. Suala bax. Əvəzliyin hansı məna növüdür ki, əvəzliyin özünü belə əvəz edə bilir? Sual əvəzliyidir. Məsəl üçün, müəllim, sual əvəzlişləri hansılardır? Bunu əzbərləməyə ehtiyac yoxdur. İsmin sualları hansıdır? Kim, nə, hara? İsmi əvəz edən sual əvəzlişləri deməli hansı oldu? Kim, nə, hara? Sifətin sualları hansıdır? Necə, nə cür, hansı? Deməli, sifəti əvəz edən sual əvəzlişləri hansılardır? Necə, nə cür, hansı? Sayı hansı əvəz edər? Neçə, nə qədər, neçənci? Zərfi hansı əvəz edir? Nə vaxt, nə zaman, haraya, harada? Fikir verirsən? Rahatlıqla sən sual. Feili belə əvəz edən sual əvəzlişləri var. Nə etməlidir? Nə edəsidir? Nə edəcək? Nə edir? Bunlar da feili əvəz edir. Bir daha deyirəm, müəllim, hansı qəbula düşüb? Sual əvəzlikləri o bir əvəzliklərdən fərqli olaraq, bax, digər əvəzliklər əvəzliyin özünü əvəz edə bilmir. Cümləyə bax, digər əvəzliklər bütün əsas nitq hissələrini əvəz edə bilir, əvəzliyin özünü əvəz edə bilmir. Amma sual əvəzliyi bütün əsas nitq hissələrini əvəz edir. İçərisində əvəzlik də daxildir. Aydındır? Bu qədər sadə.